Salam, hər vaxtınız xeyirli olsun, əziz izləyicilərim. Bir neçə izləyicimin xahişi ilə dondurma xahiş ediblər məndən hazırlayım ev şəraitində. Ona görə də yəni mənim bildiyim, mənim hazırladığım dondurmanı sizin üçün hazırlayıram. Deməli, bizə nə lazımdır? Bizə lazımdır 2 stəkan süd, 800 milli qaymaq. Mən bu qaymaqdan istifadə edirəm. Bu məhz şirniyyat üçün olan qaymaqdır. Sonra bizə lazımdır şanti krem 2 paçka və dekor üçün, dad üçün damlı çikolata. Bir də qatlaşdırılmış süd lazımdır bizə. Mən qatlaşdırılmış südü çəki ilə alıram. Belə daha sərfəlidir və yağlıdır, çox dadlıdır. Nə qədər qədəri lazım olacaq, ağız dadına uyğun biz qatlaşdırılmış südü əlavə edəcəyik. 2 paçka şanti kremi əlavə etdim və üzərinə 2 stəkan soyuq südümüzü əlavə edirik. 1 stəkan. Bu da ikinci stakan və mikser vasitəsilə biraz bərkənə qədər qarışdıracağım. Şanti kremi süd ilə qarışdırdıqdan sonra bir 5 dəqiqə, 10 dəqiqə baxın necə bərkib, bərkənə qədər qarışdırırıq. Sonra isə mən bura əlavə edirəm qaymağımı. Qaymağı da əlavə etdikdən sonra bir daha bir 10 dəqiqə qaymaq bərkənə qədər qarışdıracağım. Qaymağı əlavə etdim, bir 5-10 dəqiqə qarışdırdım mikserlə. Baxın, artıq bərkiyib və bura əlavə edəcəm qatlaşdırılmış süd. Bu da zövqə görə ağız dadına uyğun 3 qaşıq da qata bilərsiniz, 5 qaşıq da. Yəni sizin zövqünüzə uyğun və yenidən bir 5 dəqiqə mikserlə qarışdıracağıq. Baxın, bu şəkildə bərkidir. Çox da qarışdırmırıq, çünki qaymaq yağa çevrilə bilər. Mən içərisinə 1-2 ovuc damla şokolad da əlavə etdim. Hələ soyducuda qalıb, daha gözəl bərkiyəcək. İndi isə mən belə bir dondurma qablarım var, yığıram onun içərisinə. Deməli, sizə verdiyim reseptdən 2 qab və 1 qabda belə dondurma çıxdı. Maşallah, baxın, bir o qədər də xərci çox elə də yoxdur. Amma ki, bir xeyli dondurma alındı. Ən əsası odur, bilirsiniz ki, evdə hazırlamışsınız, necə şəraitdə təmiz, səliqəli özünüz hazırlamışsınız və ürəklə evlatlarınıza yedizdirə bilərsiniz. Odur ki, hazırlayın, nuş edin. Ümidvaram ki, razı qalacaqsınız. İnşallah YouTube səhifəmdə izləyin, izləməyə davam edin, videolarımı bəyənin, abunə olun. Allah-Taala hər kəsin ürəyinə görə ruzusunu versin. İlahi, amin.